Bayraklar boyadın gülünüz elinizde. Doğma vatan dayanım sizin keşiğinizde. Uşakların şen sesi baksın ulduza aya. Sür kazanlık nermesi yayılsın bu dünyaya. Gelmiş güler çiçekle uşakların bayramı. Onlar şen yürekle tebrik ele ilhamı. Uşakların Uşaqların Beynəlxalq Müdafiə Gününə həsr olunmuş Qazaq Toz Regional Təhsil İdarəsi tərəfindən təşkil olunmuş tədbirdə hər birinizi salamlayırıq. Azərbaycan Respublikasının dövlət himni ilə tədbirimizi açıq elan edirik. Gülməsində səbəbkar olan, bizim uşaqlarımız yaşasın deyə öz uşaqlarını atasız qoyan şəhidlərimizin əziz xatirəsini bir dəqiqəli şükürlə yad edək. Allah rəhmət eləsin. Əziz uşaqlar, əziz şəhid ailə üzvləri, qazilər, toplantı iştirakçıları, hər birinizi salamlayıram. Bildiyiniz kimi bu tədbir bir yıl uşaqların beynəlxalq müdafiəsi gününə həsr olunur. Bu gün ölkəmizdə hər il qeyri olunur. Bu ildə istisna deyil və Qazaq Toz Regional Təhsil İdarəsinin tabiçiliyində olan bütün müəssisələr tərəfindən bu rayonlarda bu cür silsilə tədbirlər keçirilir. Məlumat üçün qeyd edeyim ki, həm də bildiyiniz kimi bu günün təsbit olunması BMT Baş Assambleyası tərəfindən 1950-ci ildə təsbit olunmuşdur və həmin gün Qadınların Beynəlxalq Konferansında uşaq hüquqlarının təmin edilməsi ilə bağlı təkliflər səsləndirilmiş və qərar alınmışdır ki,
siyasətindən bağlı istiqamətləri və prioritetləri ümumi lider Heydər Əliyev tərəfindən müəyyən olunmuşdur. Məhz ümumi lider Heydər Əliyevin qayğısının uşaqlara yüksək diqqəti və qayğısının nəticəsi olaraq uşaqların 1998-ci il avqustun 24-də uşaq hüquqları haqqında Azərbaycan Respublikası qanunu təsdiq olunmasına bağlı müvafiq fərman imzalamışdır. Və bu fərmanla qanunda uşaqların hüquq bərabərliyi, vicdan, söz və məlumat azadlıqları, yaşamaq və inkişaf etmək, tərbiyə almaq, şərəf və ləyaqətlərinin müdafiəsi hüquqları daha xüsusilə vurğulanmışdır bu qanunda, yenə olan qanunda. Bugünkü Azərbaycanda ümumi lider Heydər Əliyevin davamçısı olan Cənab Prezident İlham Əliyev tərəfindən, ümumi lider tərəfindən istiqamətlərini, prioritetləri müəyyənləşdirilmiş uşaq siyasəti uğurla davam etdirilir. Məhz onun nəticəsidir ki, bugün ölkəmizdə uşaqların hüquqları ən yüksək səviyyədə qorunur, onların keyfiyyətli təhsil alması, mənəvi psixoloji durumlar diqqət mərkəzində saxlanılır. Bu əsasın ümumi lider Heydər Əliyev tərəfindən qoyulmuş uşaq siyasətinin icra olması məqsədi ilə Cənab Prezident tərəfindən 2009-cu il Azərbaycanda uşaq ili elan olunmuşdur. Bu gündə ölkəmizdə uşaqların sağlam mühitdə böyüməsi və tərbiyə alması, müvafiq standartlara cavab verən təhsil müəssisələrinin olması üçün hər cür şərait yaradılır. Bildiyiniz kimi, Qazax Toz Regional Təhsil İdarəsinin tabeçiliyi ilə 498 təhsil müəssisəsi fəaliyyət göstərir. Bu müəssisələrin 324-ü ümumi, 164-ü məktəbə qədər, onu isə məktəbdən kənar təhsil müəssisələridir. Və bu müəssisələrdə ümumilikdə 106.351 uşaq təhsil alır. Və bu uşaqlar hər il Respublikada müxtəlif səviyyəli tədbirlərdə iştirak edir, olimpiyadalarda, müsabiqələrdə iştirak edir. Mən öz çıxışımı çox danışmaq istəmirəm, öz çıxışımı yekunlaşdırmamışdan qabaq istərdim üzümü təhsil verənlərə, valideynlərə tutaraq bildirim. Bu yolla biz onlar üçün mənəvi psixoloji sağlamlıq mühit təmin eləmiş olaraq. Sonda istərdim bir daha uşaqlarımızı təbrik edeyim. Əziz uşaqlar, bayramınız mübarək olsun. Həmişə sağlam, elə enerjili və rəngarəng olasınız. Təşəkkür edirəm. Təşəkkür edirəm Arslan müəllim və digər qonaqlar. Hər birinizə minnətdarıq, dəyərli vaxtınızı ayırıb gəlib uşaqlarla bildirim qeyd edirsiniz. Bildiyiniz kimi, uşaqların sağlam və layiqli həyat şərtləri ilə təmin edilməsi, onların hüquqlarının müdafiəsi bizlərin qarşısında duran ən önəmli vəzifələrdən biridir. Ulu öndər Heydər Əliyev dəfələrlə vurğulayıb ki, müstəqil dövlətimizdə uşaqların yüksək mənəvi əxlaqi mühitdə, milli dəyərlər əsasında kamil tərbiyə alaraq layiqli şəxsiyyət kimi yetişməsi olduqca mühüm əhəmiyyətli bir haldır. Heydər Əliyev hər zaman uşaqlarla birgə keçirərdi əhəmiyyətli günləri, bayramları. Onlara öz ürək sözlərini deyərdi. Gəlin görək, bugün bizim uşaqlarımızın Heydər Əliyevə hansı sözləri var. Çıxış üçün səhnəyə Kür qəsəbəki nömrəli tam orta məktəbi finallarını dəvət edirik. Heydər babamız. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yeah.
səhnəyə Şəmkir Dans Akademiyasını dəvət edirik. Sonsuza bütün dünya buna inansa bir...
Dəvət edəcək. Kür qəsəbə körpələr evi uşaq bağçası. Milli kompozisiya. Buyurun uşaqlar. Dəvət edəcək səhnəyə Bayu Bayuşki rəqsin. Bayu Bayuşki Bayu, не ложись на краю, придёт серенький волчок и ухватит за бочок. Раз, два, три, четыре, пять и потянет танцевать. Баю, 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 баю. Баю, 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 баю. Громче музыка играет. Баю, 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 баю. Баю, баюшки, баю, все танцуют и поют. Баю, баю, скок-поскок, скачет серенький волчок. Скачут овцы на траве, скачут мысли в голове. Баю, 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 баю. Баю, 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 баю. Громче музыка играет. Баю, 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 баю. Баня шумит, обивает. Баю, баю, баюшки, не ложись на краешке. Все смешалось в хоровод, и сегодня не уснёт. Ни большой, ни маленький. Баю, баю, баюшки. Баю.
ifa edən, nömrə göstərən şagirdlər gələcəkdə həm təhsili, həm mədəniyyəti ilə Azərbaycanı beynəlxalq arenalarda təmsil edəcəklər. Uşaqlar gülərsə, dünya gülər. Yüzünüz həmişə, gülsün əziz uşaqlar. Bayramınız mübarək. Təşəkkür edirəm.